Görüntülər Sankt-Peterburq şəhərindədir. Daha dəqiqi, Ukraynanın Rusiya ilə uzun müddət apardığı gərgin savaşda ilk dəfə hücum etdiyi şəhərdən. Məlumata görə pilotsuz uçuş aparatı şəhərdə yaşayış binasına çırpılıb. Qubernator Aleksandr Beqlovun verdiyi məlumata görə hadisə nəticəsində xəsarət alan olmayıb. Təhlükəsizlik məqsədi ilə bina sakinləri təxliyə edilib. Hazırda ərazi hüquq mühafizə orqanlarının nəzarətindədir. Puanın yaşayış binasına çırpılması nəticəsində mənzillərin eyvanlarına ciddi ziyan dəyib. Şahidlərin sözlərinə görə partlayışdan öncə drun uçuşuna bənzəyən səslər eşidilib. Bir neçə dəqiqə sonra səmada parıltı, ardınca isə partlayış səsi müşahidə edilib. Olay Peterburqun ilk dəfə PUA hücumuna məruz qalması kimi təqdim edilir. Baş verənlər fonunda Rusiya ordusu Ukraynanın Odessa şəhərinə güclü zərbələr endirib. Şahid pilotsuz uçuş aparatları ilə hücuma məruz qalan şəhərdə ölənlərin sayı 4-ə yüksəlib. Ukrayna mətbuatı hadisə nəticəsində 7 nəfərin müxtəlif dərəcəli bədən xəsarətləri aldığını yazıb. Odessa administrasiyasının rəhbəri Alek Kiperin sözlərinə görə kommunal şəbəkələr və qazanxana zədələnib, yaxınlıqdakı evlərin istiliyi kəsilib, gün ərzində ərazidə axtarış xilas etmə əməliyyatları aparılıb. Hadisələrin gedişatı Rusiyanın Sankt-Peterburq qisasının ağır olacağını deməyə əsas verir. Ukraynanın isə Rusiya ərazisinə növbəti dəfə hücum edə biləcəyinə dair proqnozlar var. Xatırladaq ki, bir müddət əvvəl NATO-nun baş katibi Jens Stoltenberg Ukrayna silahlı qüvvələrinin F-16 qırıcılarından istifadə etməklə Rusiya ərazisinə zərbələr indirə biləcəyini açıqlamışdı. Bir sözlə NATO Ukraynaya Rusiyanı vurmağa icazə vermişdi. Bu bəyanatdan bir müddət sonra Ukraynadan belə bir addımın gəlməsi Kiyevin Rusiya ilə bağlı yeni planlarının olmasından xəbər verir. Dolayısıyla artıq müharibənin yeni bir fazaya keçdiyini də söyləmək mümkündür. Bundan sonraki mərhələdə Ukrayna silahlı qüvvələrinin mübarizə potensialı isə göndərilən hərbi və maddi yardımlardan asılıdır. Birləşmiş Ştatların silahlı qüvvələrinin keçmiş baş komandanı Mark Milley'nin açıqlamasına görə, əgər Ukraynanın qərbdən aldığı dəstək dayansa, Rusiya üçün müharibəni bitirmək daha da asanlaşacaq. Qərbin Ukraynaya dəstəyi olmasa, Rusiya müəyyən zamanla dağıdıcı strateji üstünlüyü qazanacaq. Bu isə faciəvidir, çünki bu nöqtədə Ukraynalılar özlərini uğurla müdafiə edə bilməyəcəklər. Ukraynaya dəstəkdən imtina edilməsi qaydalara əsaslanan dünya düzəninə ölümcül zərbə deməkdir. Məsələyə Qərbin yanaşması isə dəyişməz qalır. Gizli mənbələr hətta Qərbin xüsusi təyinatlı qüvvələrinin Ukraynada müharibəyə cəlb edildiyini açıqlayıb. Görünən odur ki, Qərb rəsmi şəkildə olmasa da Zelenski hakimiyyətinə yardım etməkdə davam edir. Bütün bunlar müharibənin dondurulmasına gətirib çıxarıb. Danışıqların indiki situasiyada qeyri-mümkünlüyünü nəzərə alan güclər prosesə kənar dövlətlərin müdaxiləsini əlverişli hesab edir. Trampın Ağ Evə qayıtması Ukraynada sülhün bərqərar olması üçün ilkin şərtdir. Əgər Donald Trump Amerika Birləşmiş Ştatlarının prezidenti olsaydı, Ukraynadakı münaqişənin qarşısını almaq mümkünləşərdi. Mən tam əminəm ki, prezidentlik postunu Trump tutsaydı, Rusiyanın Ukraynaya müdaxiləsi də baş verməzdi. Ona görə də bütün ümidlər Trumpın prezident seçilməsindədir. Ukrayna münaqişəsinin həlli ilə bağlı danışıqlar təkcə Ukrayna və Rusiyanın deyil, həm də Kiyevə ən böyük hərbi və maliyyə yardımı göstərən Birləşmiş Ştatların iştirakı ilə aparılmalıdır. Fransa prezidenti Emmanuel Macronun qərb qoşunlarının Ukraynaya göndərilməsi fikrini istisna etməməsindən sonra Estoniya, Kanada və Litvadan reaksiyalar gəlib. Kanada Ukrayna silahlı qüvvələrinə təlim keçmək üçün məhdud sayda hərbi potensialı Ukrayna ərazisinə göndərməyə hazır olduğunu açıqlayıb. Prosesin həyata keçirilməsi üçün isə ölkə öz şərtini irəli sürüb, hərbçilər cəbhə xəttindən uzaqda yerləşdirilməlidir. Estoniya hökuməti isə istisnasız olaraq bütün imkanları nəzərdən keçirdiklərini bildirib. Litva səlahiyyətliləri Ukrayna əskərlərinə təlim keçmək üçün hərbçilərin bir hissəsini göndərə biləcəklərini qeyd edərək, silah və sursat təchizatının prioritet olaraq qalacağını vurğulayıblar. Qərb qoşunlarının Ukraynaya göndərilməsi ilə bağlı təklifi neçə ülkənin dəstəkləyəcəyi zamana bağlı məsələ olsa da, NATO-nun Rusiya ilə başlatıla biləcək 3-cü dünya müharibəsi təhlükəsindən çəkindiyi də məlumdur. Bu mənada NATO ölkələrinin Kreml təhlükəsini gözə alaraq açıq bir şəkildə riskə gedəcəyi isə gözlənilmir.